Gəncə Şəhər Baş Polis İdarəsinin Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları şəhər ərazisində sürət həddini aşan, yol hərəkəti qaydalarını kobud şəkildə pozan və avtoxuliqanlıq edən sürücünü saxlayıb. Şəhər sakini Elvin Quliyev idarə etdiyi Nissan markalı avtomobili ilə yollarda intizamsızlıq edərək yol hərəkəti qaydalarını kobud şəkildə pozub, avtoxuliqanlıq edib və bununla da ictimai asayişi nümayişkaranı şəkildə pozaraq vətəndaşların haqlı narazılığına səbəb olub. Yol patrol xidməti əməkdaşlarının saxla əmrinə tabi olmayan şəxs saxlanılan zaman sürücünün narkotik vasitənin təsiri altında olduğu da müəyyən edilib. Həmin şəxs barəsində inzibati xətalar məcəlləsinin müvafiq maddələrinə əsasən tərtib olunmuş inzibati protokol baxılması üçün adiyyəti üzrə məhkəməyə göndərilib. Mən işte maşından hərəkətdə olarkən polis əməkdaşlarını keçdim. Bunlar masaxla işarəsi verdilər, mən saxlamadım. Bir neçə dəfə saxla işarəsi verdilər, yenə də saxlamadım. İşte belə də gəldilər, saxladılar, sonra yenə sürdüm, həmin saxladığım yerdən getdim. Belə də peşmanam, saxlamamağıma görə. Məhkəmənin qərarı ilə Elvin Quliyev sürücülük hüququndan 1 il müddətinə məhrum olmaqla 15 sutka inzibati qaydada həbs edilib. İlham Məmmədov, Murad Adiloğlu, Səs TV, Gəncə.